Azərbaycanda polis polkovniki həbs olundu, görün hansı səbəbdən? Bələduzluqda təqsirləndirilən Şamaxı rayon polis şöbəsinin keçmiş rəis müavini Hüseyn Muradxanovun cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Big Az xəbər verir ki, Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Azər Paşayevin sədirliyi ilə keçirilən prosesdə hökm oxunub. Hökmə əsasən Muradxanov 7 il müddətinə azadlıqdan məhrum edilib. Qeyd edək ki, polis polkovniki cinayət məcəlləsinin 178.3.2 maddəsi ilə təqsirli bilinir. İttihama görə Muradxanov evli olduğu halda özünü subay kimi təqdim edərək həyat yoldaşının razılığı olmadan özünə məxsus olan əmlakı satıb. Belə ki, Muradxanovun şəxsiyyət vəsiqəsində ailə vəziyyəti subay kimi göstərilib. Buna görə də birgə nikah dövründə alınan daşınmaz əmlakın satışını təkbaşına həyata keçirib. Şəxsiyyət vəsiqəsində subay göstərildiyi üçün notariusda onun evli olub-olmadığı araşdırılmayıb. 2016-cı ildə Muradxanov həyat yoldaşı Muradxanovadan boşanıb. Sonuncu məhkəməyə müraciət edərək əmlakın satışından xəbəri olmadığını, buna görə alqı-satqının etibarsız hesab olunmasını istəyib. Məhkəmə iddianı təmin edib və alqı-satqı müqaviləsi etibarsız hesab edilib. Bundan sonra obyekti alan qadın polis polkovnikindən şikayətçi olub. O iddia edib ki, sabiq rəis müavini onu aldadaraq 180 min manatını ələ keçirib. Şikayət əsasında Muradxanova cinayət işi açılıb. Muradxanov uzun illər Şamaxı polis şöbəsində rəis müavini olub. Əziz izləyicilər, günün ən son xəbərlərini izləmək üçün Xəbər Bugün kanalına abunə olun və bildiriş zınqırovunu aktiv edin ki, anında yeni xəbərlərdən agah olun. Öncədən təşəkkür edirik.